2020-ci il Toyota RAV4 Hybrid 2.5 motor. 9600 dollar start qiymətlə də maşın. 126 min mil yürüyüşü var maşının. Maşının iki dənə qabaq farıya ehtiyac var. Kapot dəyişilməlidir, bir də bufer. Ekranında da dəmirçi maliyyə iş görülməlidir. Sol tərəfdə heç bir zədə yoxdur. Sağ tərəfdə zədəsidir. Maşının arxasında da zədə yoxdur. Lük var maşında, açarsız daxil olma kör nöqtə mövcuddur. Parça sideniklər, sidenikin elektron idarə olunması, multirul, CarPlay dəstəkləyən monitor. Sidenikin isidilməsi mövcuddur. Buradan da VIN kodu qeyd edilir.